Sevən adam buraxmır özünkini. Qətiyyən. Razıyam. Bir qadın kimi deyirəm. Və bir şey deyim, mənim əgər həyat yoldaşımı hətta bilsəm ki, həyatında başqa biri var və hətta bilsəm ki, o qadından, mən bayaq sual verdim, dedim ki, qəlbini artıq verməmisənmi o qadına? Əgər qəlbini verməyibsə, amma nəsə olubsa arasında, mən yenə bağışlayacağam. Onu sevgimə görə bağışlamayacağam. Onu yedirməyəcəm. Başqa birinə onu yedirmərəm. Var bağışlayan səbrə, var bağışlayan. Sən dediyin o şeyləri, qəlbini vermək, nə bilim, fikrini vermək, nəfəsi vermək, o mümkün bir şey deyildi. Mümkün deyil. Mümkün deyildi. Bir insan deyə bilməz ki, mən də hamımız oğlan xeyli, kişi xeyli alır ki, və özümüzə görə bir kişilərin, bir dostlarının qeyb istirahət vaxtı var, zamanı var, o var. Hətta mənim dostlarım həmişə gülürlər ki, yenə saat 12 oldu, Şamil çıxdı, getdi. Yəni evdə olmalıydı. Maksimum saat 1. Maksimum. Düzdür, indi ola bilər. Gecələr olub gəlməmsən evə. Yox, elə şey mümkün deyil. Sən hər gecə evində? Yox, elə şeylər mümkün deyil. Mümkün deyil. Mənim, yəni, o bizim heç, mən özüm o şeyi qəbul eləmərəm. Yaxşı. Sənin gəlirivi, xərclərivi, hamısını Fidan bilirdi mi? Qəpiyinə qədər. Yox. Elə olub ki, bilməyib gəlirlər. Ümumiyyətlə bilmirdi. Ancaq yox sözü də yox idi. Mən bildiyim, sən Fidanı... Var insanlar ki, yəni gəlib bütün gəlirini yoldaşına verir. Dekabr idi deyəsən, yeni il idi. Sən Fidana böyük bir roza buketi göndərmişdin. Ad günündə idi. 27 avqustda. Şəmil, siz boşanmışdınız da, ad günüdür. Sənin o roza buketin, sənin o ona elədiyin jest sadəcə bir uşaqların atası kimi jest deyildi ki, gözüvə baxıb bunu anlayıram zaten. Bu sənin ona... Yox, onda olmamışdı boşanma. Boşanmamışdınız. Yəni, məsələ o... Hələ danışıqlardaydınız.